Hər kəsə salam, əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Yaxın günlərdə əməkdar artist Yusif Mustafayev Xeyrdua adlı mahnısının musiqi sevərlərin ixtiyarına verəcək. Bu barədə sənətçinin özü məlumat verib. Yusif Mustafayev yeni evlənən cütlüklərə həsr etdiyi mahnını çoxdan yazdığını deyib. Mahnı çoxdan yazılıb, sadəcə oxumurdum. Deyirdim ki, şəhidlərin il mərasimi çıxsın sonra. Düzünü deyim ki, bu mahnını oxumağa hələ də ürəyim gəlmir. Biraz kessin görək, oxuya biləcəyəmmi? İndi istəsəm də oxuya bilmirəm, mənim üçün ayıb olar. Yusif Mustafayev Xeyrdağının sosial şəbəkədə yayılmasından xəbərsiz olduğunu vurgulayıb. Mahnını xəbərim olmadan yayıblar. Dedim ki, mahnının indi yayılmasının zamanı deyil. Hazırda şəhidlərin il mərasimləri keçirilir. Biraz yaxşı deyil. İl mərasimləri başa çatandan sonra oxuyaram. Bu sözləri Yusif Mustafayev söyləyib. Əməkdar artist Yusif Mustafayevin görüntülərindən olan videosunu sizlərə təqdim edirik. Buyurun, xoş izləmələr. Kanalımıza abunə olub dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.